Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidil enbiya'i vel murselin. Muhammedin ve alihi tayyibine tahirin. Neşre'u hâzel kitabe kurbeten ilallah. Allahümme veffikna ile itmamih ve ikmalih. Allah'ın havlu qüvvəsilə bugündən üsul dərsimizə başlayırıq. Qürbətən ilallah. Allah Teala inşallah özü müvəffəq eləsin. Bu kitabı Allah'ın izni ilə kamil və tamam şəkilində əziz tələbələrə çatdıra bilək. Bizim bu üsul elmində birinci dərsimizdir. Bu dərsimiz Usul-i Fiqh elmində Ayətullah Subhani Həfəzəhullahın kitabı əsasında Əl-Mucəz fi Usul-il Fiqh ki, Mucəz kitabının əsasında baş verəcəkdir. Əlbəttə bu dərs usul elminə təzə başlayanlar üçün faydalı ola bilər. Yəni üsul elmində çoxlu kitablar var. İnşallah gələcəkdə oxunacaq. Usul-i Fiqh Müzəffər, Rəsail, Kifayə və digər elmlər və bunun kənarında da bəzi hövzələrdə, bəzi dini mədrəsələrdə Şəhid Sədrin hələqatı, hələqi ula, hələqi saniyə və ya salisə oxunur. Amma ümum tələbələrin vəziyyətini nəzərə alaraq üsul elmdə təzə başlayanlar üçün Mucəz kitabı məsləhət görülür. Baxmayaraq ki, keçmiş zamanlarda məsələn Məalim kitabı oxunurdu, hansı ki Məalim kitabının müəllifi Şeyx Həsən ibn Zeynəddin Amili Qəddəsəllahu sirrəh öz zamanəsində həqiqətən uzun illər elmi hövzələrdə bu kitab tədris olunurdu. Həqiqətən çox bərəkətli bir kitabdır. Mən də özüm də bu kitabı oxumuşam. Lakin zaman keçdikcə bu öz zamanında baxmayaraq ki, öz risalətini keçmiş zamanlarda tam şəkildə əda etmişdir. Lakin ondan sonra müxtəlif yeni üsuli bəhslər irəli sürüldü və rəvişi tədris, rəvişi bəhs fərqli oldu. Bu baxımdan Məalimul Usul kitabının demək olar ki, hal-hazırda çoxlu hövzələrdə tədris olunmur. Bunun kənarında bəzən hələqi ulanı oxuyurlar Şəhid Sədrin, hal-hazırki müasir dövrümüzdə və bir çox mədrəsələrdə də Mucəzi oxuyurlar. Başqa usul kitabları da vardı, məsələn Usul-i Fəzli. O da öz yerində pis kitab deyil. Yəni bu üsula təzə başlayanlar üçün yaxşı kitablardan biridir. Hər halda bir çox alimlərimiz, ustadlarımız məsləhət görürlər ki, üsul elminə təzə başlayanlar yaxşı olar ki, ilk öncə Mucəz kitabından başlasınlar və Mucəzdən sonra Usul-i Müzəffər və ondan sonra Rəsail, Kifayə. Amma əgər bir nəfər hələqə oxumaq istəsə, hələqi ula, hələqi saniyə və salisə. Əlbəttə hələqi ula baxmayaraq da öz fənnində Şəhid Sədr böyük mühəqqiq, böyük alim, çox gözəl bir kitabdır. Amma bəzi cəhətdən təzə başlayanlar üçün biraz çətindir. Bu baxımdan biz məsləhət gördük ki, Ayətullah Subhaninin Mucəz kitabı əsasında üsul elmini tədris eləyək. Allah Teala inşallah özü müvəffəq eləsin, bunu tam şəkildə axıra çatdıra bilək. Ümumi bu kitabın fihristi demək olar ki, Kifayə kitabının əsasındadır. Əlbəttə Kifayə çox dərindir, ibarələri çox çətindir. Amma hər kəs, yəni bu sahədə istəyirsə bir ixtisası olsun üsul elmində və ictihad yolunda qədəm qoysun, Mucəz Kifayə əsasındadır. Mucəzdən sonra
Üsul-i fiqh Ağay Müzəffər. Bu da elə demək olar ki, rəvişi, bəhsləri kifayə əsasındadır. Baxmayaraq ki, kifayə tərtibində deyil. Tərtibi biraz fərq eləyir Ayətullah Müzəffərin. Amma bu Mucəz kitabı demək olar ki, tərtibi bəhsin tərtibi kifayə kitabı əsasındadır. Təbii ki, kifayəyə başlamamışdan qabaq bir dövrədə rəsailin oxunmağı lazımdır. Çünki kifayənin bütün bəhsləri əksəriyyəti demək olar ki, nazirdir Şeyx Ənsarinin rəhmətullah təala əleyhin bəhslərinə. Bu kitabı, Mucəz kitabı ki, inşallah Allahın izni ilə bu gündən başladıq. Ümumi fehristi bundan ibarətdir. Əvvəldə bir müqəddimə bəhs edəcək. Müqəddimədə 12 dənə əmri bizə bəhs edəcək. Üsul elminin tərifi, mövzusu, faydası, üsul nədir, fiqh nədir, bu kimi müqəddimə bəhsləri mətrəh eləyəcək. Sonra ikinci məqsəddə əvamirdə bəhs eləyəcək. Əvamir, əmrin mənası, əmrin vücuba dəlalət etməsi və əmrə aid olan bir sıra məsələlər. İkinci məqsəd nəvahi bəhsidir. Nəhi nəyə dəlalət edir, lüğətdə mənası nədir, hörmətə dəlalət edir, kərahətə dəlalət edir. Üçüncü məqsəddə məfahimdən ki, məfhum neçə qismdir, məfhumu muvafiq, məfhumu müxalif və bu kimi məsələlər ki, məfhum müxalifin özünün 6 dənə qismi var, bunlar bəhs olunacaq. Dördüncü məqsəddə ammu xas bəhsidir. Beşinci bəhsdə mütləq müqəyyəd, mücməl mübəyyən bəhsidir. Altıncı məqsəddə hüccətlər, əmarətlər bəhs olunacaq. 8-ci bəhsdə üsul-i əməliyyədən bəhs olunacaq. 8-ci bəhsdə də çox önəmli bəhs olan təarüzül ədillə, dəlillərin təarüzü, təadül və təracih bəhsi ki, üsul elminə aiddir. Bu əvvəl müqəddimiyə başlayırıq inşallah. Müqəddimədə bir üsul elminin tərifi, üsul elminin mövzusu və üsul elminin fayda və qayəti və hədəfi və məqsədi. İkinci əmrimiz müqəddimədə üsul elmlərinin təqsimi haqqında olacaq. Üsul elmi təqsim olunur 4 hissəyə, əlfaz bəhsi, digər bəhslər ki, oxunacaq. Üçüncü bəhs ki, burada müqəddimədə bəhs olunacaq, vəz nədir, vəzin qismləri və həmçinin 4-cü əmrdə dəlalətin təqsim eləyəcək. Dəlalət 2 qismdir, dəlالət təsəvvüriyyə, dəlالət təsdiqiyyə. 5-ci əmr həqiqət və məcazı tərif eləyəcək. 6-cı əmrdə həqiqət və məcazın nişanələri. 7-ci əmrdə üsul-i ləfziyyə, üsul ləfziyyə nədən ibarətdir? 8-ci əmr müştərək, mütəradif. Aya müştərək və mütəradif mümkündür, mümkün deyil. Əgər mümkündürsə, başda verib, vaqid olub ərəb dilində, yoxsa yox. Bu bəhs olunacaq. 9-cu əmrdə müştərək ləfzi biz bir mənadan çoxunda istemal edə bilərik, yoxsa yox. Bu bəhsdir. 10-cu əmr həqiqəti şər'iyyə, həqiqəti mütəşərriyyə. Bu barədə bəhs olunacaq. Demək olar ki, bu bəhslərin hamısını Ağay Müzəffər də bu tərtiblə üsul-i fiqhində gətirmişdir. 11-ci bəhs əsma-ül ibadət və müamilat. Bu əsma-ül ibadət, namaz, oruc, səlat, son, bu kimi kəlmələr ki, ibadət ləfzləri hesab olunur, müamilat ləfzləri hesab olunur. Aya bunlar səhih üçün vəz olunub, ya əəmməs səhih fəsad, bunlar bəhs olunacaq. Nəhayət 12-ci əmr müqəddimədə müştəqqidir. Müştəq nəyə vəz olunub? Bu bəhslər inşallah bir-bir hamısı mətrəh olunacaq. Allahın izni ilə biz dərsimizə başlayırıq. Əl-müqəddimə. Birinci dərsimiz müqəddimədəndir. Bismillahirrahmanirrahim. Əl-müqəddimətu və fiyhə umurun. Bu müqəddimədə bir neçə əmirdən bəhs olunacaq. Yəni 12 dənə əmirdən bəhs olunacaq. Əl-əmrul əvvəlu tərifu ilmil usul və mövzuuhu və qayətuhu. Birinci əmir usul elminin tərifi, usul elminin mövzusu və usul elminin qayəti. Əl-əmrus sani fi təqsimil məbahisul usuliyyə ilə ənvain ərbəətin. İkinci əmr bu bəhslərdən bəhs edəcək. Usul bəhsləri bölünür 4 növə.
El-emru salisu fil vəz və əqsamihil ərbəə və təqsimuhu eyzən ilə şəxsiyyin və nov'iyyin. Üçüncü əmr bu barədə bəhs edir. Vəz nədir? Və vəzin 4 qismi və həmçinin vəzi təqsimi və təqsimihi eyzən ilə şəxsiyyin və nov'iyyin. Və həmçinin biz vəzi təqsim edəcəyik. Deyəcək ki, vəz bir baxımdan başqa bir milak əsasında iki qismə bölünür. Ya şəxsidir, ya da növü. El-əmrur rabi'u təqsimud dəlaləti ilə təsavvuriyyətin və təsdiqiyyətin. Dördüncü əmr bu barədədir ki, dəlalət təqsim olunur, bölünür ya təsəvvüriyyə, ya da təsdiqiyyə. El-əmrul xamis fi tərifil həqiqəti vəl məcazi. Beşinci əmr həqiqət və məcazın tərifində. El-əmrus sadis əlaimul həqiqəti vəl məcaz. Həqiqət və məcazın nişanələri nədən ibarətdir? El-əmrus sabi el-usulul ləfsiyyə. 7-ci əmr usulü ləfsiyyə barəsindədir, inşallah bəhs olunacaq. El-əmrus samin el-iştirak və təraduf və imkanuhuma və vəquuhuma. 8-ci əmr bu barədir ki, ləfs-i müştərək, ləfs-i mütəradif, onların mümkün olmağı və həmçinin vaqi olmağı barəsində. El-əmrü tasi istimalul müştərək fi əksərə min məna. 9-cu əmr bu barədədir ki, müştərək ləfsi istimal etmək bir mənadan çoxunda. Aya mümkündür, yoxsa mümkün deyil, bəhs edəcək. El-əmrul aşir el-həqiqətu şər'iyyətu vəl-mütəşərriyyə. 10-cu əmr həqiqət-i şər'iyyə və həqiqət-i mütəşərriə barəsində bəhs edəcək. El-əmrul hadi əşər. 11-ci əmr fi ənə əsma'əl ibadat vəl muamilət mövzuətun lissəhi əv lil'əm. 11-ci əmr bu barədə olacaq ki, əsma-ül ibadət, ibadət ləfsləri, xumus kimi, səlat kimi, sovum kimi, həc kimi, bu ki, lüğətdə özünün məxsusi mənaları var. Bu isimlər və yaxud muamilətdə, cualə, məsələn, muamilə, bey, icarə, bu ləfslər aya vəz olunub yalnız və yalnız səhihlərinə, namazı səhih, orucu səhih, ya əvlil əm, ya batil olan, fasid olan namazı da namaz deyilir. İnşallah yerində bəhs olunacaq. Bunlar hamısı önəmli bəhslərdir. Fiqh elmində səmərələri vardır. Nəhayət əl-əmr-ü sani əşər əl-müştəq. 12-ci əmr müştəq barəsindədir. Müştəq üsulda nəyə deyilir? Nəhvdən fərqli olaraq. Və ənəhu mövzuun lil-mütələbbisi bil-məbdə əv lil-əm. Bu bəhs olunacaq ki, aya bu müştəq vəz olunub yalnız və yalnız məbdəə mütələbbis olan, müttəsif olan, ya əmmə. Bu, inşallah izaha gələcək. Qısa surətdə bir misal vurum. Məsələn, əgər bir nəfər dünənləri təbib idi, hal-hazırda təbabət işi ilə məşğul deyil. Dünənə qədər qazi idi, bu günləri qazi deyil. Biz ona hal-hazırda qazi desək, həqiqətdir, yoxsa məcazdır? Bu bəhs olunacaq. Dünənə qədər qazi idi. İndi qazi simətindən, qazi vəzifəliyindən qoyuldu kənara. Biz indi də ona qazi deyə bilərik, yoxsa yox? Əgər deyə biləriksə, həqiqi mənada deyə bilərik, yoxsa məcazi mənada? Bu bəhslər inşallah bir-bir öz yerində geniş surətdə bəhs olunacaq. İnşallah Allahın izni ilə başlayırıq. Əl-əmrul əvvəlu tə'rifu ilmil usuli. Birinci əmr usul elminin tərifində və usul elminin mövzusu və usul elmin gayət və faydası. Diqqət edək, əvvəl bu ki, tərifi ilmil usul. Bu elmin adı bildiyiniz kimi usulul fiqhdir. Usulul fiqh. Düzdür, biz deyirik elmül usul. Amma elmül usul həqiqətə ilmi usulil fiqh. Fiqh kəlməsinin lüğətdə mənası bildiyiniz kimi fəhm mənasındadır. Fəhmi əmiqi bəzən deyirlər. Əl-fiqhu fil-lüğəti əl-fəhm. Fiqh lüğətdə fəhm mənasındadır. Amma nə hər fəhm? Fəhmi əmiq mənasındadır. Usul kəlməsi də bildiyiniz kimi əsl kəlməsinin cəm formasıdır. Əsl rişə, kök bu mənada işlədilir. Usulul fiqh, usul burada artıq demək olar ki, lüğəti mənasından çıxıb bir məniyə qəvaid. Usulul fiqh, fiqhin qaydaları və yaxud da fiqhin dəlilləri, fiqhin qanunları.
Bu lüğəti mənada. Əlbəttə hər birini biz tərif edəcəyik. Fiqhin lüğətdə mənasını bildiyi ki, fəhm mənasındadır. Amma terminoloji baxımdan Ağay Subhani həfəzəhullah buyururlar ki, fiqh o cürə ki məşhurdur fiqh elminin tərifində və Həsən-i Amuli ki, işarə olunur Zeynüddin Həsən-i Amuli Məalim kitabında da bu formada məna eləyib. Fiqh huvəl ilmu bil əhkam-ı şər'iyyətil fər'iyyə ən ədillətihə təfsiliyyə. Buyurur ki, fiqh elmi əhkama olan elmdən ibarətdir. Amma bir neçə qeyd edən, hər əhkama yox, bəlkə əhkam-ı şər'iyyə. Burada söhbət əhkam-ı əqliyyədən getmir. Söhbət əhkam-ı şər'iyyəyə olan elmə fiqh deyirlər. Nəinki hər əhkama. Bir sıra hökmlər var ki, əhkam-ı əqliyyədir. Ki, fəlsəfədə bəhs olunur, əqli elmlərdə bəhs olunur. Xeyr, burada fiqh deyəndə əl-ilm bil-əhkam əş-şər'iyyə. Şər'i elmlərə, şər'i hökmlərə olan elmdən ibarətdir. Amma şər'in bil-əhkam şər'iyyətil fər'iyyə. Çünki şər'i hökmlər bir sıraları vardır, şər'i hökmdür. Amma etiqadi bəhslərə aiddir, usulü bəhslərə aiddir. Bizim bəhsimiz fiqh deyəndə, fiqh elminin tərifində buyururlar ki, huvəl ilmu bil-əhkam şər'iyyə əl-fər'iyyə. Şər'i ki, fər'idir. Fər'idir, yəni insanın əməllərinə oyulan fər'i məsələlərdir. Özü də ən ədillətihə təfsiliyyə. Diqqət edək bura. Bunların, bu kəlimələrin hər birində bir mətləb vardır. Əvvələn fiqh elmi bi əhkamdır. Amma nə hər əhkam? Bəlkə əhkam-ı şər'iyyə, əhkam-ı əqliyyə buradan xaricdir. Həmçinin əhkam-ı şər'iyyə ki, fər'iyyədir. Fər'iyyə deməklə usul-dinə aid olan, əqaidə olan elmlər xaric olur. Özü də ən ədillətiyyə təfsiliyyə. Özü də ən ədillətihə təfsiliyyə. Ədillətihə təfsiliyyə ilə də həqiqətdə elm-i müqəllid bi əhkam xaric olur. Baxın, mükəlləf bir nəfər ki, məsələn, müctəhid deyil, sadə bir mükəlləfdir, müqəlliddir, dini məsələlərdə olan əhkam-ı fər'iyyə elm, yəni risalə həddində bilir. Öz vəzifə-i şər'iyyəsini bilir. Bu da əhkam-ı şər'iyyəyə alimdir. Ancaq bu, amma ədillə-i təfsiliyyə ilə deyil. Bəs həqiqətdə fiqhin tərifi fəqihə şamil olur ki, fəqih alimdir əhkam-ı şər'iyyə, özü də ən ədillətihə təfsiliyyə. Bu bilir ki, dəst namaz əgər vacibdirsə, onun dəlili nədən ibarətdir? Əgər dəst namazda filan şərtlər lazımdırsa, müctəhid bilir ki, bu şərtlərin zəruri olmağına dəlalət edən dəlillər nədən ibarətdir? Bu, fiqhin lüğətdə və terminolojiya baxımından tərifi. Amma üsul kəlməsi. Usul kəlməsində bir onun tərifindən biz bəhs edəcəyik, bir mövzusunu bəhs edəcəyik, sonra faydasını. Üsul elminin tərifi bundan ibarətdir. Məşhur tərif bundan ibarətdir. Buyururlar ki, huvə ilmun yubhəsu fihi ənil qəvaid əlləti yutəvəssəlu bihə ilə istinbatil əhkam-ı şər'iyyə ənil adillə. Buyurur ki, üsul elmi elə bir elmdir ki, o elmdə bir sıra qayda qanunlardan bəhs olunacaq ki, o qayda qanunların vasitəsilə əhkam-ı şər'iyyənin istinbatına yetişəcək özü dəlillər əsasında. Əv mayən təhileyhil müstəhid indəl yəsə ənil ədillətil ictihadiyyə. Ya da bəzən görürsən ki, müctəhid elə bir dəlilə əl tapa bilmir. Lakin bir hökm-i şər'iyyə şər'ini nəticə alır, zaman ki, ədillə ictihadiyyədən məyus oldu. Yəni, əgər ədillə ictihadiyyə olmadı, bu zaman bəraətdən, ehtiyatdan
istishabdan bu kimi qaydalardan istifadə edəcək ki, mükəlləf necə deyirlər, əməl məqamında heyrətdə qalmasın. Həqiqətdə üsul elmində müctehid bəzən ədilli ictihadiyyənin vasitəsilə hökm şər'ini istinbat edir, dəlillər əsasında qoyur mükəlləfin ixtiyarında. Mükəlləf də əhkam-ı vaqiyyə əl tapıb ona əməl edir. Amma bəzən müctehid ədilli ictihadiyyə olmur ki, bir hökmü şər'ini isbat eləmək üçün. Belə bir yerdə müctehid üsul əməliyyədən istifadə edir, mükəlləfin vəzifəsini təyin edir. Yəni ədilli ictihadiyyə olmayan vaxtında da müctehidin vəzifəsi budur ki, mükəlləf üçün vəzifə təyin eləsin və o əməl məqamında heyrətdə qalmasın. Məsələn, siqaret çəkmək barəsində misal ünvanında nə Qur'andan, nə sünnətdən, nə icmadan, nə əqildən onun hörməti barəsində heç bir dəlilimiz yoxdur. Müctehid belə bir məqamda məsələn bəraətdən istifadə edir. Bəraət, yəni rufiən ümməti ma la ya'lemun. Ümmətimdən götürüb peyğəmbərin bu hədisinə əsasən deyir ki, kullu şeyin ləkə həlalun, hər bir şey sənə həlaldır. Hətta tə'ləmu ənəhu məsələn haram. Ta ki onun haramlığı sabit olsun. Haramlığına da heç bir dəlil yoxdur. Və yaxud da bəzi məqamlarda deyir ki, ehtiyatdır budur ki, məsələn çəkinəsən. Və yaxud da bəzən istishab əsasında bir hökm isbat edir. Məsələn, müctehid üsul elmin tərifi əsasında ya hökm şər'iyyə dəlil əsasında yetişir, ya yetişmir. Yetişəndə ki, gərək Qur'an ayəsi əsasında, sünnətdən gələn hədislər əsasında fətva versin. Amma bəzən heç bir dəlil tapa bilməyəndə burada nə eləməlidir? Mükəlləfin vəzifəsini təyin eləməlidir. Bu da üsul elminin tərifi. Ki, bəs həqiqətdə üsul-i fiqh elmi fiqhin məbadisindəndir, məbadi təsdiqiyyədən. Yəqin ki, oxumusunuz, məbadi iki cürədir. Məbadi bir elmin məbadisi deyəndə ya məbadi təsəvvüriyyədir, ya məbadi təsdiqiyyədir. Məbadi təsəvvüriyyədə, məsələn, bir elmi tərif eləyirsən, onun faydasına işarə edirsən. Yəni, bəzi kəlmələr, müfrədatı bəhs olunur orada. Amma məbadi təsdiqiyyədə bu elmin nə olmağı, necə deyək, rəviş istidlalı və bu kimi qaydalara işarə olunur. Həqiqətdə Ağay Subhani, həfəzəhullah buyururlar ki, üsul-i fiqh elmi həqiqətdə fiqh elminin məbadisindən. Çünki biz fiqhi hökmləri dəlillərlə isbat etmək üçün üsul-i fiqh elminə ehtiyacımız vardır. Üsul elminin mövzusu nədən ibarətdir? Buyurur ki, hər o şey ki, onun vasitəsilə biz eləyə bilərik fiqhdə hökm şər'ini istinbat edək, o üsul elminin mövzusu olacaq. Eyni ibarəsi Ağay Subhani bundan ibarətdir. Bu kullu şeyin min şə'nihi ən yekuna hüccətən fil fiqh. Hər o şey ki eləyə bilər, onun şə'nindən budur ki, fiqh elmində hüccət hesab olunsun, o üsul elminin mövzusudur. Bu Qur'an da ola bilər, sünnət də ola bilər, əql də ola bilər, icma da ola bilər və başqa şeylər də ola bilər. Yəni biz üsul elmində həqiqətdə o şeylərdən bəhs edəcəyik ki, onların şə'ni vardır, eləyə bilər, hüccət olsun fiqh elmində. Bu da üsul elminin mövzusu. Amma üsul elminin qayət və hədəfi nədən ibarətdir? Yəni biz üsul elmini oxumaq vasitəsilə nəyə çatmaq istəyirik? Buyurur ki, üsul elminin faydası budur ki, fəqih qüdrət-i istinbat ələ gətirir. Yəni biz üsul fiqh elmini öyrənmək vasitəsilə əhkam-ı şər'iyyəni dəlillər əsasında istinbat eləmək üçün bir qüdrətə sahib oluruq. Bu da üsul elminin faydasıdır ki, ən önəmli faydalardan biridir. Həqiqətdə üsul elminə olan ehtiyacımız məntiq elminə olan ehtiyacımız kimidir. Bəzən buyururlar ki, üsul elmi məntiqi fiqhdir. Yəni necə digər əqli bəhslərdə düzgün nəticə almaq üçün bizim məntiq elminə ehtiyacımız var. Hətta buyururlar ki, məntiq elmi xadimül ulumdur, bütün elmlərin xadimidir. Yəni bütün elmlərdə ona ehtiyac vardır. Üsul-i fiqh də bizə lazımdır, fiqhdə düzgün istidlal eləmək üçün və düzgün nəticə almaq üçün. Bura qədər bir bəhsi tamamladıq. Üsul elmin müqəddiməsində Əl-Əmrül Əvvəl, birinci əmr ki, üsul elminin tərifi, üsul elminin mövzusu və üsul elminin qayəti.
İnşallah mətninə diqqət edin. Bismillahirrahmanirrahim. İnnə ləfzə usulul fiqh yəştəmilu əla kəlimətin. Usulü fiqh ləfzi şamildir iki dənə kəlməyə ki, tədullani, bu iki dənə kəlmə dəlalət edir. Əla ennəhunə usulən və qəvaidə yəttəqilül fiqhu əleyha. Yəni, həqiqətən burada bir sıra üsullar və qayda qanunlar vardır ki, fiqh ona bağlıdır, o qaydalara bağlıdır. Bəs buna əsasən iki kəlmə varsa, fəla buddə min tərifil fiqhi əvvələn, sümmə tərifi usulihi saniyən. Burada əvvəl gərək fiqhi tərif edək, əlbəttə terminoloji baxımdan. Nə lüğətdə, lüğətdəki mənası məlumdur. Və həmçinin üsulu tərif edək, ikinci, əl-fiqh. Əla ma huvəl mə'rufu fi tərifi, o cürə ki, fiqhin tərifində məşhur və mərufdur, keçmiş üləmanın kitablarında gəlmişdir. Fiqh huvəl ilmu bil əhkam-ı şər'iyyətil fər'iyyəti ən ədillətihə təfsiliyyə. Fiqh elmi ibarətdir əhkam-ı şər'iyyə alim olmaqdan, özdə əhkam-ı şər'iyyə fər'iyyə, ən ədillətihə təfsiliyyə, təfsili dəlillər əsasında. Yəni, fəqih ki, əhkam-ı şər'iyyə fər'iyyə elm tapır, təfsili dəlillər əsasında buna fiqh deyirlər. Nəinki bir müqəllid gəlir, risaləni öyrənir, hökmləri bilir, ona fiqh deyilməz. Bəlkə o dəlilsiz olaraq öyrənir. Fəqət bu qədər bilir ki, müctəhidin risalədə buyurduğu fətvalar mənim haqqımda hüccətdir, bu qədər. Bu tərifin şərhində Ağay Sübhani həfəzəhullah buyurur ki, fəxərəcə bi qeydi şər'iyyə əl-əqliyyə. Şər'iyyə qeydi ilə əqliyyə çıxdı. Yəni, tərif gərək cami olsun və mani olsun da. Burada ki, buyurdu, fiqh ibarətdir elm bil əhkam-ı şər'iyyə. Şər'iyyə deməklə nəyi xaric elədi? Əl-əqliyyə. Əqliyyə xaric elədi. Oldu. Və yaxud da xaric etdi. Və bil fər'iyyə. Fər'iyyə qeydi ilə xaric oldu. Əl-etiqadiyyə. Yəni, biz üsulu elmində, fiqh elmində, üzr istəyirəm, biz etiqadi məsələlərdən bəhs eləməyəcək. Əhkam-ı şər'iyyə fər'iyyə. Həmçinin vəl məsail-ül usuliyyə. Məsail-ül usulü fiqh də buradan xaricdir. Fiqh elmində biz üsul qaydalarından bəhs eləmirik. Üsul elmində bəhs olunur. Biz fiqhi tərif edir. Fiqh huvəl elm bil əhkam şər'iyyətil fər'iyyə ən ədillətiyyə təfsiliyyə. Bəs şər'iyyə qeydi ilə əqliyyə, əhkam əqliyyə xaric oldu. Fər'iyyə qeydi ilə məsail-i etiqadi və məsail-i usul fiqh xaric oldu. Bit təfsiliyyə qeydi ilə ilmül müqəllid bil əhkam. Müqəllidin əhkama olan ilmi xaric oldu. Niyə? Fəinnəhu və inkana alimən bil əhkam. Ola bilər, bir müqəllid alim olsun əhkama. Amma lakinnəhu la ən dəlilin təfsiliyyin. Lakin müqəllidin əhkamı olan elmi dəlili təfsili əsasında deyil. Bəli bir təbəi dəlilin icmaliyyin. Əgər mükəlləf, müqəllid əhkama elmi varsa, bu bir təbəi dəlili icmalidir. Yəni, icmali dəlil əsasındadır. O icmali dəlil nədir? Və huvə. O icmali dəlil bundan ibarətdir. Hücciyyətü rə'yil müctəhid fi haqqihi fi ammətil əhkam. Bu qədər bilir ki, müctəhidin rəyi mənim haqqımda hüccətdir bütün hökmlərin hamısında. Və əmməl müctəhid, amma müctəhid fəhuvə alimin bi kulli hukmin ən dəlilihil xas. Amma müctəhid bütün elmlərin hamısına alimdir, özü də xüsusi dəlillər əsasında. Bu fiqh elminin tərifi və bir sıra qeydlərin şərhi. Amma əl-üsul və ileykə tozihü və bəyan umurin səlasə. Üsul elminin tozihi 3 dənə əmri bəyan etmək vasitəsilə. Tərifuhu huvə ilmun yubhəsu fihi ənil qəvaidilləti yutəvəssəlu biha ilə istinbat-ı əhkam-ı şər'iyyəti ənil adillə əv ma yentəhi ileyhil müctəhidu indəl yəsi ənil adillətil ictihadiyyə. Tərif elmi bir elmdir ki, bəhs olunur o elmdə bir sıra qaydalardan, hansı ki o qaydaların vasitəsilə yetişir müctəhid nəyə? İlə istinbat-ı əhkam-ı şər'iyyə ən ilədillə. Əhkam-ı şər'iyyəni istinbat etməyə dəlillər əsasında. Əgər dəlil olmasa necə? Əmmə yəntəhi ileyhil müctəhid. Üsul elmdə bəhs olunur elə qaydalardan ki, o qaydaların vasitəsilə müctəhid yetişir nəyə? Ma yentəhi ileyhil müctəhid. Müctəhid ona yetişir indəliyə əsənil ədillətil ictihadiyyə. İctihadiyyə dəlil olmayanda yetişir ona. Və əla zalik. Buna əsasən demək olar ki, fi ilmi usulül fiqh min məbadi'il fiqhil təsdiqiyyə. Usulü fiqh elmi
fikhin məbadi təsdiqiyyəsindən hesab olunur. Niyə? Və yetəkəffəlu bəyana keyfiyyəti iqaməti dəlil ələl-hükm şəri. Bu vav təfsiriyyədir həqiqətdə. Necə yəni usul elmi fikhin məbadi təsdiqiyyəsindəndir. Bu baxımdan ki, fiqh elmi, yəni usul elmi öhdəsinə alıb hökm şər'iyyə dəlilin iqamə eləməyin keyfiyyətini bəyan etməyi və yetəkəffəl öhdəsinə alıb bəyana keyfiyyət iqaməti dəlil ələl hökm şər'i ya da ki, iqaməti dəlil ələl vəzifəti şər'iyyə ində şək. Müctəhid əgər şək elədi hökmü vaqidə, heç bir dəlil iqamə eləyə bilmədi, burada vəzifə şər'iyyəni təyin eləyəcək. Mövzuhu, usul elminin mövzusu kulli şeyin min şə'nihən yekunu hüccətən fil fiqh. Hər o şey ki, onun şə'ni budur ki, hüccət olsun fiqhdə və əhədil vəçhinil məzkurin fi tərifi. Onun tərifində zikr olunan iki vəçhin biri əsasında. Buradakı min şə'nihi dedi, buyurur ki, qulna fi min şə'nihi, biz ki, dedik, şə'nindən bu olsun ki, onun vasitəsilə hökm şəri istinbat olsun və yaxud da fiqhdə hüccət olsun. Bu qeydi nə üçün dedik? Qulna min şə'nihi li'ənəhu leysə kullu qaidətin ilmiyyətin təsləh li'ən təkunu hüccətən fil fiqh. Çünki hər qayda ki, elmidir, onun səlahiyyəti yoxdur ki, fiqhdə hüccət olsun. Fəleysə li məsailil ulumut təbiiyyə və lər-riyaziyyə hazihil səlahiyyə. Bir sıra qayda qanunlar vardır, elmidir, lakin ulumu təbiiyyə aiddir və yaxud da ulumu riyaziyyə aiddir. Bunların səlahiyyəti yoxdur ki, fiqhdə hüccət olsun, onun vasitəsilə hökm şəri istinbat olunsun. O şeyin ki, şə'ni vardır, eləyə bilər. Və innəmə heyli ədidin mənəl məsal. Bu xüsusiyyət, bu şə'niyyət bir sıra məsələlər üçündür. Nə kimi? Kəzəvahirül kitab, Qur'anın zahiri, bəli, hüccət ola bilər fiqhdə, vəl xəbərül vahid və şöhrətül fətvaiyə ilə qeyri zalik ki, bunların hamısı öz məqamında bəhs olunacaq. Qayətuhu, üsul elminin qayəti nədən ibarətdir? Hədəfi, məqsədi əl-qudrə, hədəf və fayda budur ki, fəqihin qüdrəti olur, ələ istinbat əl-əhkam-ı şər'iyyə, əhkam-ı şər'iyyə istinbat eləsin, ən ədillətiha, ya istinbat eləsin, əvil üsur ələ umurun, ya əl tapır, yetişir bir sıra əmrə ki, yoxdətcü biha fil fiqh ələl vəzaif. Yəni, dəlil tapa bilməyən surətdə əl tapır bir sıra qaydalara ki, onların vasitəsilə ehticaz eləyəcək fiqhdə ələl vəzaifi indəşək. İşarə elədim, bu qeyd artıq üsul əməliyyə aiddir. Nəhayət, bu bəhsin sonunda buyur ki, və mimma zəkərna yu'ləm. O şey ki, biz zikirlədik, məlum oldu vəchül hacət ilə üsulü fiqh. Nə üçün bizim fiqhin, üsulü fiqh elminə ehtiyacımız var? Çünki üsulü fiqh bizə qayda qanunları öyrənir ki, fiqhdə necə dəlillərdən hökm şər'ini istinbat edək. Fə innəl hacətə ileyhi kələ hacətə ilə ilmil məntiq. Üsul elminə olan ehtiyac, məntiq elminə olan ehtiyac kimidir. Fəkəma ənəl məntiqə yərsumun nəhcəs səhifi keyfiyyət iqamətil burhan. Necə ki, məntiq elmi düzgün rəvişi tərsim eləyir bizə, öyrədir burhan iqamə eləməyin keyfiyyətində. Fəhaqəsə, əlbəttə, bir cəhətdən oxşarlıq var, başqa cəhətdən də fərqi vardır. Elmi məntiq bütün elmlərdə dərdə dəyir, amma üsulü fiqh elmi yalnız və yalnız fiqhdə dərdə dəyir. Fəhaqəzəl halı fi ilmil usul. Üsul elmində də belədir. Fə innəhu yubəyyinu. Üsul elmi bəyan eləyir. Keyfiyyətə iqaməti dəlil. Necə biz dəlil iqamə eləyək? Ələl hökm şər'i, əvəl vəzifəti şər'iyyə ində şək. Və sallallahu alə seyyidina və nəbiyyina Muhammed və alihi tahirin.